Minik hatalarımız qaldı. Burada nə var? Jordani Gold'un dodaq qələmləri super gəlib. Bundan məndə var metalik göz gölcəsidir. Polad olan var məndə. Çox gözəl liner kimi istifadə etmək olur. Tez-tez çevirim. Çox uzandı. Burada On Color'un lakları çıxacaq 3.50-yə. 3 rəng. Bu rəngi heç kəsə məsləhət görmürəm. Çünki rəng o qədər qəlbə rəngdir ki, dırnaq, heç bir dırnaqda yaxşı qalmır. Amma bu 2 rəng super rənglərdir. Burada nə var? Günəşdən tam müdafiə olan kremlər yaxşı gəlib. İncidən alıb yaya saxlamaq olar. Çünki yayda 25 manatdan aşağı olmur olar. Bu sumka şərifdən mənim çox xoşum gəlir. Yaxşı çıxıb bu dəfə indirimdən. Bu aksesuarlar çox gözəldir. Sumkalar yaxşı qiymətə çıxıblar. Bu klaşdan məndə var. Çox gözəl keyfiyyəti var qızlar. Nəhayət bu qədər deyə bilərəm. Neçə dəfə demişəm bunu. Belə videolar xoşunuza gəldisə, like düyməsi ilə məni dəstəkləməyi unutmayın. Hələlik.